Əgər Darwin bu gün geri gəlsəydi, müasir elmdə onu təəccübləndirən nə olardı? Məncə onu maraqlandıran ən əsas suallara cavab verən genetika olardı. Dəyişkənlik necə ortaya çıxdı və necə ötürüldü? Gəlin təkamüldə genetikanın təsirini anlamaq üçün Arktika sahillərindəki boz ayılardan danışaq. Hər ayı hüceyrələrdən ibarətdir. Boz ayının hüceyrələrinin nüvələrinə yaxından baxsaq, DNT-ni görə bilərik. DNT bu ayının əmələ gəlməsi üçün lazım olan genetik məlumatları özündə birləşdirən molekuldur və 4 hərfli kodlara malikdir. DNT ilə bağlı bilməliyik ki, o mükəmməl bir quruluş deyil. Replikasiya zamanı xətalar, mutasiyalar baş verə bilər. Mutasiyalar orqanizm xüsusiyyətlərinə təsir edir və bəzən də valideynlərdən dölə ötürülür. Təkamülün mərkəzində duran dəyişkənlik genetik müxtəliflikdir. Dentdəki kiçik dəyişikliklər, məsələn, bəzi ayıların rənginin daha açıq olmasına, soyuğa daha dözümlü olmalarına və suitlər kimi yağlı qidaları rahat həzm etmələrinə səbəb ola bilər. Təkamül əslində bir populyasiyanın genetikasında baş verən dəyişkənliklərin cəmidir. Mutasiyalar təsadüfidir, yəni həmişə faydalı olmur. Ancaq mutasiya keçirərək qütbdə yaşamaq qabiliyyəti əldə edən ayılar sağ qala bilmiş və çoxalmağa davam etmişlər. Uyğunlaşmaq üçün Gerekli olan genlərini sonrakı nəsillərə ötürmüşlər. Nəsillər boyunca daha çox ayı bu xüsusiyyətləri və DNT-dəki başqa dəyişkənlikləri ötürməyə davam edib. Nəticədə qüt bayları ortaya çıxdı. Onun hüceyrələrinə yaxından baxsaq, qüt baysının DNT-sini görərik. DNT-ni milyardlarla il ərzində təkamülün qanunayğun şəkildə saysız-hesabsız həyat formalarını formalaştıran xammal olaraq düşünə bilərsiniz. Əslində hamımız bir-birimizlə əlaqəliyik. Bu qəribə iki zəncirli quruluş bizi bir-birimizə bağlayır.